Rektör yardımcımız, müəllimlərimiz, dəyərli qonaqlarımız və tələbə dostlarımız, tədbirimizə qatıldığınız üçün hər birinizə təşəkkür edirik. Sizin Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edir. Bu əziz bayram günlərində bahar ekologiyası, can sağlığı və səhət arzulayır. Novruz ümumxalq bayram kimi uzun nəsillərdən bəri yurdumuzun hər bir köşəsində müxtəlif ərazilərdə qalacaqdır. Ulu Tanrıya, kainatın nizamına, ana təbiətə sonsuz sevginin parlaq ifadəsi olan bu bayram, qədim ənənələrin bütün rəngarəngliyi ilə qorunub saxlanılması, Azərbaycan xalqının öz tarixi və mədəni keçmişinə yüksək ehtiramını və milli ənənəvi dəyərlərə dərin bağlılığını nümayiş edir. İndi isə Azərbaycanın və Türkiyənin milləti üçün sizlərə ayağa dəvət edirik. Çünki sizin istədiyiniz kimi təşkil edirsiniz. Ola bilər,
bəzi aksaklıkları olar, bəzi hər şey üçün biz istedik ki, olmaz. Ama belə başlayır, yavaş yavaş, özel bir səviyyə gəlməlisiniz. Öğrencilerimiz istediği sanatçıları da Azərbaycandan davet edirlər. Bizim Azərbaycana gələn qonaqlarımıza da təşəkkür edirəm ki, zəhmət qəbul edirlər. Burada uzun yolunu kəsdik. Çünkü Prinsip Azərbaycanda bu hafta bayram ətirəsi. Heç bir adam çok asanlıkla elindən çıxmaz. Demek ki, mən Bakıdan gedim Azərbaycanın bir gözəl köşəsini gəzdim, Qubanı gəzdim, Məkəranı gəzdim, Şəkil gəzdim, Sabata alıp gəzdim. Ancak bizim sənətçilər görür sizi nə qədər çok istədirlər ki, nə qədər Azərbaycan bayramına dəyər verdilər ki, bugün buraya gəldilər, sizin hamınızın adına bizim gələn qonaqlarımıza, misafirlərimizə təşəkkür edirəm. Ayrıca həm diasporanın adına, həm də yaxın doğumluq istesi rektörü adına təşəkkür edirəm. Ben istəyərdim bu programda çox oturum. Bilirsiniz ki, mən həm müzeyizdir. Ben əminəm ki, öğrenciler mən qədər müzik parçası bilməzlər. İstəsəz yanıma gələrsiniz, bir gün olacaqsınız. Ancaq mənim çox sevdiğim bir şey de var, o da meyhanadır. Mən ailesinde her zaman meyhana yarışına evde duvarsam. Görürüm ki, bizimkiler, evdekiler, başka bir film izleyip veya son haberlere ben gidip kendi odamda meyhanamı sevdiğine görüyorum. Meyhana meyhanamı. Avdallar meyhana sanatı belə dedi ki, amca Bakıda olurdu, Afşerona has bir sanat. Maşallah indi masamdı, sonra ancıram, tür dəmir, Nasvan'dan çok az olur, ancak çok çıkmış durumda. Meyhananı her zaman seviyoruz. Müzeyi de çok seviyorum. Onun için düşünürüm ki bu gün siz güzel eğlenersiniz de. Evet, güzel ders edersiniz. Ve Azerbaycanlılara saç olan her zaman o disiplini terbiye edilmelerine sağlıyorsunuz. Şimdi ben hem yakın olmamı hem de Azərbaycan diasporası adına sanatçılarımıza teşekkür etmek istedim ki onlar belə teşekkür belgelerini çok alırlar. Ancak bu zeytimiz Türkçe cümbiyyatında belə bir belgelerini almaqlarının ilk önemi hem de anlamı vardır. Ona göre sizin izninizle sanatçılarımızı buraya davet edelim. İlk olarak Elnur Əsgər. Görmüşsün. Kasımın olan. Yeah, but love.
Yeah.
insan biz dəfələrlə internetdə, telefonlarımızda MP3 qurbanı anıları, Elnur Valeyin nəmiş, Keşke Baba, Qara Sevda, bunları həmişə eşidirik. Bugün isə fərq başqa cürədir, yəni biz canlı ünsiyyətdəyik. Biz üçün də fərq edir ki, Azərbaycanlı, Türk, fərqi yoxdur, millətindən bizim dilimizi başa düşən insanlardan canlı münasibətdəyik, canlı ünsiyyətdəyik. Mən sizə bir daha təşəkkürümü bildirirəm. Yəni, əvvəl izlə məclisimiz, konsertimiz davam edir. Bu, bəzi toylardan, bəzi ad günlərindən fərqli olaraq, valla, mən məsuliyyətlə sizin qarşınızda çıxış edirəm. Və sizin mehribançılığınıza vuruldum, içərdə bayaqdan söhbətim. Əhsən, əhsən sizə. Sağ olsun, sağ olsun bizi dəvət edənlər, sizlə ünsiyyət yaratdıq, sizlə belə canlı görüşdük. O insanlar ki var, yəni ad çəkməyə ehtiyac yoxdur, siz çox gözəl tanıyırsınız. Aranızdan sahib seçilən tələbələrdir. Və sizin şərəfinizə bir qara sevdə oxuyacağım. Qardaşımız da bir gözəl səs verər komandalarımıza. Oynamaq istəyənlər də gəlsinlər səhnəyə oynayaq bir yerdə. Bayramdır da sizə eylən olaraq. Yallah, qara sevdamız gəlsin. Allah bütün sevənləri qovuşdursun inşallah. Oh,
Azlardan yaşama bitsin. Koşalım gelin bu dünyadan. Öldüm bu sen incisin. Sağ olun.
Thank you.